Especially, as I said before, with 9 members of EU, we already have strategic partnership format of cooperation. İlk olarak belə bir tədbir təşkil etdiyinə görə ADA Universitetinə Cənab Paşayevə minnətdarlığımı bildirmək istəyirəm. Şadam ki, universitet qısa zaman ərzində geniş beynəlxalq əlaqələr qurub. Mən eyni zamanda tədbirin iştirakçılarına minnətdarlığımı bildirirəm. Belə ki, müharibədən sonra vəziyyət dəyişib. Atəşkəs əldə olunmasına baxmayaraq, münaqişə ilə bağlı çoxlu suallar qalmaqdadır. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu barədə Azərbaycan Prezidenti İlham Əliyev ADA Universitetində keçirilən Cənubi Qafqaza Yeni Baxış, Münaqişədən Sonra İnkişaf və Əməkdaşlıq adlı konferansdakı çıxışında bildirib. Prezident qeyd edib ki, 30 ildir Ermənistanın işğalından əziyyət çəkən Azərbaycan xalqının regionda marağını, eləcə də onların həmrəyliyini görürük. Biz münaqişədən sonraki mərhələ barədə danışmazdan əvvəl başa düşməliyik ki, bu ərazilər 30 ildir işğal altındadır. Biz xatirələri ailə üzvlərini itirən və həmin ərazilərdə fundamental yaşamaq hüququ olan insanların bu hüquqdan mərhum edilməsini yaddaşlardan silə bilmərik, deyə Prezident əlavə edib.